Şəhərin bulvarıdır. Gördüyünüz kimi. Burada əvvəllər deməli qatar olub. Qatar keçib buradan, buna keçib. Yox, tramvay olmayıb açıqdır. Qatar olub. Onu da bağladılar deyəsən, daha artıq istifadə olunmur. Bütün qatarlar deyəsən buradan nəsə gəlirdilər, bura boşaldırdılar. Çünki dəniz vağzalıdır bura. Dəniz vağzalıdır. Gəmilər buradan keçir. Gördüyünüz kimi o bir tərəfdə. Buradan gəlirdilər qatarlar həmişə. İndi daha artıq qeyri-mümkündür. Çünki maşın çoxdur Bakı şəhərində. Buna görə qeyri-mümkündür burada maşın qatarla 28 maya gedmək. İndi bilmirəm burada təmir gedir, nə gedir. Buralar bağlayıblar. Qazıblar buralar. Gördüyünüz kimi burada da hələ bulvardır. Bulvar çox uzundur bizdə. Düz başlayır bayraq meydanından Ağşəhərə kimi. Biraz uzanır. Qabağda gördüyünüz kimi binalar da var dostlar. Bilmirəm nə binadır orada. Ağ bina görünür qabağda. Burada gördüyünüz kimi gələndə göstərdim bir hissəni. Burada kafeteriyadır dostlar. Burada fontandır. Axşamlar yanır, yandırmıyorlar. Buradakı bulvarı da çox belə dekorativ düzəldiblər dostlar. Mənim çox xoşuma gəlir. Qeyri-adi bir bu hissəsini, yəni bulvarın Ağşəhər tərəf olan hissəsini qəşəng düzəldiblər. İskamiyaların quruluşu hamısı qeyri-adi bir düzəlişdən eləyiblər, dizayn edirlər. Əlbəttə ki, adam istəyərdi ki, Sevgi Parkı üslubunda parkları çatsınlar. Düz indi bura bulvardır, bulvarın öz görünüşü var. Burada da tropik ağaclar, palmalar. Ağaclar çox gözəldir. Ümumiyyətlə, rəng qatır ağaclar həmişə, hər bir parka yaşıllıq. Bir parkda əgər ağac olmadı, artıq park deyil. Mütləq gəri yaşıllıq olsun. Bu, mütləq olmalıdır. Burada gördüyünüz kimi. Burada da bir dənə çayxana var dostlar. Burada keçid var. Belə bir keçiddir. Düzəldiblər. Burada da deyəsən sular, fontanlar axır. Burada kafedir, çayxanadır. Qabağda da deyəsən əyləncə uşaqlar üçün qurublar qabağda. Qəhvədir hamısı. Burada cəmaat oturur, çay içir, qəhvə içir. Mən sizə deyim, əslində qalsa bulvar tərəfdə qanun çərçivəsində, ya dövlət qanun çərçivəsində bir oturum, bir çaynik çay kimi 1-2 manat olmalıdır. Yəni ki, belə qanun. Amma gördüyünüz kimi çox kafelər çayı belə vermir 2 manatla. Deyir ki, əlavə üstündə dəzgahda verirlər. Onun içində vareniyə gedir, şokoladlar gedir, cürbəcür. Vareniyə hamısı verirlər üstündə. Ona görə biraz qiyməti də qalxır. Ona baxmaq lazımdır, harada oturmaq. Bilmirəm, dəqiq mən deyə bilmərəm bu kafedir, amma burada da görürsünüz hamısı. Ərəblər də burada gəliblər. Hamı gəlib otun üstündə oturur. Gözəldir park. Bu uşaqlar üçün əyləncə. Əyləncə kimi bir park. Konstruksiyalar da belə gözəl qəlbdən uşaqlar üçün. Çox ərəb turistlər gəlir bura, harici turistlər əylənirlər burada. Çünki Ərəbistanda belə əyləncə mərkəzləri var, çünki oralar istidir. Bildiyiniz kimi, Səudiyyə Ərəbistandır, Dubai-dir, Kuveytdir. Çox isti ölkələrdir. Orada belə gözəl hava yoxdur Bakıdakı kimi. Çıxasan, dincələsən,
yalnız orada axşamlar ya da ki alışveriş mərkəzinin içində nə təşkil edirlərsə orada gedirlər, əylənirlər orada. Burada da gördüyünüz kimi. Daha çox qabağa getmədim dostlar. Orada artıq belə bir maraqlı nəsə bir şey yoxdur. Düzdür, orada da parkdır. Uzanır park çünki. Mən sizə çalışdırdığım qədəriylə bulvarı da çəkib göstərəcəm azdan tərəfdən. Bulvarı, bəlkə deyirəm, dəyişikliklər var. Biraz orada təmir gedib biraz daha gözəl, daha da gözəlləşdiriblər parkı. Dostlar, gördüyünüz kimi indi hal-hazırda Dəniz Kanal Milli Parkdayam. Bura bax çivilin izləyiciləri, abunəçiləri. Hazırda mən şəhərdə bulvardayam dostlar. Gördüyünüz kimi axşam vaxtı çıxmışam. Hava tam qaralmayıb amma artıq gördüyünüz kimi axşam vaxtı gözəl olur bulvar. Ona görə dedim çıxım çəkim. Burada da saat güləşidir dostlar. Gördüyünüz kimi burada həm dərəcəsini görsədir istiliyin, mən biləm yuxarıda, rütubəti, bir də ki saati görsədir dostlar. Axşam vaxtı çox gözəl olur dostlar, adamlar da çox olur, çünki günorta bildiyiniz kimi isti olur havalar. Düzdür, indi bir-iki gündə hava biraz küləkli keçir, ona gələndə fikir verirsiniz dostlar, orada qabağda da insanlar var, gedirlər. Belə gözəl düzəldiblər estakada kimi, insanlar gedir qabağda. Burada da qabağda nəsə düzəldiblər, belə yumru kimi. Bizsə bu Dəniz Kənar Milli Park çox böyükdür. Üzü bayraq meydanından başlayır, düz gedir Axşəhərə kimi, Axşəhər. Burada ki versiz dostlar. Belə bir reklamlar kimi düzəldiblər. Dayanıqlı inkişaf. Dayanıqlı inkişaf məsələdir. Məqsəd 11-də. Şimdi burada inkişaf barədə məlumatlar veriblər dostlar. Burada da qatardır. Deyəsən yola düşməyə hazırlaşır. Üstündə qeyd olunub deyəsən onun neçəyədir? 2 manatdır bəli. Deyəsən böyüklər üçün 2 manat, balacalar üçün 1 manatdır. Burada da kafelərdir dostlar. Restoran, kafe. Qatar artıq hazırlaşır. Mini qatar deyilər. Saatı qabağdan eləyəndə daha özər görünür. Star bulvar çox gözəldir. Dostlar gördüyünüz kimi burada da kafedir. Kafenin altında da burada ayağı yoldur. Tuvalet de var. Yani ki her şeyi təşkil ediblər. Bulvarda nə istəyirsiniz var. Burada da dostlar, uşaqlar da otururlar dəniz kənarı Milli Park tərəfdə, orada dənizə yaxın yerlər var oturmağa. Fikir verirsiniz, burada yerlər də var, keçirsiniz, orada burada gitara çalırlar burada uşaqlar. Mağını soxuyur orada. Burada fikir verirsiniz dostlar. Yuxarıda elə bil ki binalar yoxdur. Şu da axşam vaxtı gözəl görünür. Axşamlar işıqları yandırırlar bu binaları. Altı bazar ümumiyyətlə lap çox adam olur dostlar. Yəni ki millət olur burada.
tərpənməyə yer yoxdur. Çünki insanlar dincəlir, altı bazar, axşam vaxtı. Burada kafeteriyadır deyəsən, kafe time yazılır. İnsanlar kafe zat içir. Dövlət içində dövlət. Qabağda dostlar, biraz qabağa gedəndə təxminən bu. Bayraq meydanına yaxın yerdə, orada velosiped kiralamaq olar. Kim istəsə, misal üçün, gedə bilib orada velosiped kiralaya bilər. Velosiped çox orada təxminən 2 manatdan 5 manat arasıdır. Burada da böyle bir kafedir dostlar. Şimdi oturup kafe. Restoran gibi düzeldirdiler böyle. Burada popcorn. Akşam vaxtı daha yaxşıdır. Gün orta vaxtı da gözəldi. Akşam vaxtında öz yeri var. Her yerin, her vaxtın öz yeri var da yani. Dostlar, gördüyünüz kimi xeyli adam var, get-gedə də çoxalır. Axşam vaxtı bildiyiniz kimi çox sərin olur hava. Ona görə insanlar çoxalır, gəlirlər. Burada da oturanlar var gördüyünüz kimi. Çox gözəl. Düzəldiblər hər şey, yəni ki. Burada da görürsünüz, yeni bir alış-veriş mərkəzi tikirlər. Qabağda gördüyünüz kimi. Onu hələ tam tikib qutarmayıblar.